Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Telefitness verilişinin yeni növbəti buraxılışı efirdədir. Əvvəlcə çəkilişə göstərdiyi köməyə görə Cəlil Məmmədquluzadə 196 ünvanında yerləşən Papani və İnqilab küçələrinin kəsməsində yerləşən Yaguar Fitness trenajor zalına təşəkkür edirik. Təbii ki, birazdan təcrübəli məşqçimizlə də söhbətimiz olacaq. Ancaq əvvəlcə gəlin, nə işləyəcəyik, hansı əzələ üzərində işləyəcəyik ona nəzər salaq. Daha sonra geri qayıdaq əsas məşqimizə. Tamaşaçılar, bəyək qeyd etdiyimiz kimi keçid alırıq əsas məşqimizə. Əvvəlcə, gəlsə məşqimizi, təcrübəli məşqimizi təqdim eləmək istəyirəm. Zaur müəllim powerlifting üzrə dünya və Avropa çempionu təbii ki, öz təcrübələrini sizinlə paylaşacaq. Zaur müəllim, əvvəlcə nə əzələsini işləyəcəyik? Yəni, onun anatomiyasını bizə başa salın, əzələ sistemini bizə başa salın, daha sonra keçək məşqimizə. Deməli, bugünkü məşqimiz triceps məşqidir. Yəni, tricepsin sırf məhzsə strukturunu və quruluşunu başa salacağım. Yəni, ən azından bunu mən Fuadın yəni, qolunda göstərə bilərəm ki, triceps dediyimiz əzələ çiyinin alt hissəsindən başlayır və gəlib dirsəkdə qurtarır. Yəni, bunun da məşqlərin müxtəlif yəni, növləri var. İzomet deyilən upragenlərimiz var, bazıvı deyilən upragenlər var ki, bu proqenlərdən biz bu əzələni, proqen hərəkətlərlə məşqələ. Yəni bu hərəkətlərlə, yəni bunları inkişaf elətdirməyə mən sizə yəni tam ətraflı şəkildə başa salacağam. Onda birinci nədən başlayaq? Onu bizə məsləhət görərsiz. Ümumiyyətlə zala gələn yeniyetmələr, ümumiyyətlə bu idmana həvəs göstərənlər kabel məşqələrinə daha çox üstünlük verirlər. Bazıvlara əvvəlcə bazıv nə eləmək lazımdır? Yoxsa yəni bu haqqında biraz qısa məlumat verərdiniz? Yəni təbii ki, triceps dediyimiz bu əzələ, yəni əsasən təzəqələ, onu yaxşı qeyd edirəm. Təzəqələ idmanlarda ən çox zədə alınan, ən çox travma alınan əzələdir. Yəni burada dirsək çox böyük rol oynayır. Yəni adətən də o fransuz gicim deyirlər. Onu eləyəndə çox böyük travmalar alırlar. Ona görə sırf birinci triceps başlayanda triceps əzələsinə sırf izometriya deyilən, yəni bu kabel hərəkətinə istifadə eləmək lazımdır ki, əzələni qızışdırmaq lazımdır. Ondan sonra adətən o bazını axıra salmaq lazımdır. Sözsüz ki, kultus, yəni bodybuilderlərdə məşq tamam başqadır və powerliftinglə məşğul olan idmançılarda bu məşq tamam məşq başqadır. Adətən, yəni powerliftinglə məşq eləyən idmançılar sırf güclərini, əzələnin kütləsinin yox, əzələnin daha güclü olmasına yəni daha çox üstünlük verirlər. O da yəni prioritet deyilən qanuna əsaslanırlar, prinsipə əsaslanırlar. Bunu da yəni öz yerində sırf yəni jim, əli yaxın işləyirlər. Yəni çəki ilə brus işləyirlər və qantellərlə müxtəlif hərəkətlər var ki, onlar işləyir. Amma bodybuilderlər isə sırf izometriya, yəni sırf əzələnin bir hissəsinə güc salmaqla hərəkətləri yerinə yetirirlər. Zahir müəllim, bir dənə sualım var. Yeni gələnlər, bu idmana yeni başlayanlar həmişə soruşurlar, hansı çəkilər və neçə dəfə, hansı təkrarlar? Bu sual zəhmət olmasa geniş. Adətən fitnessdə, yəni bodybuildingdə bədəndən aşağı hərəkətlər, yəni ayaq hərəkətləridir. Aşağı hərəkətlər 12-15 say olur. Yəni 12-dən 15-ə kimi. Yəni yarış qabağı deyilən məşqlər var ki, yarış qabağı bunların sayı artır. 15-20, 20-26 saya qədər qalxır. Amma quşaqdan yuxarı hərəkətlərin sayı isə 8-12 olur. Sırf 8-10 təkrar elədikdə, məsələn, bəzən yeni bir uşaq götürür, yüngül çəkindən 8-10 eləyir və deyir, bəs salam, tamamladım. Bu çəki necə olmalıdır? Yəni, maksimum gücün neçə faiz olmalıdır ki, bu 8-10 təkrarlayasın? Gücün 80% heç olmasa səfərbər olunmalıdır. Yəni, sən maksimum elədiyin çəkinin 70-80%-ini təzə gələn idmançı. Yəni, onu da sözsüz ki, yəni, idmançılara onu bildirmək istəyirəm ki, təzə başlayan idmançılara sırf müəllimlə məsləhətləşin, öz başına məşqlər eləməyin. Çünki zədələnə bilərsiniz, zədə ala bilərsiniz və illər boyu da sizin o elədiyiniz o səhvlər də yəni yeni nəslin, yəni idmançıların yəni inkişafına öz təsirini göstərir. Yəni atası anası qoymur ki, idmanla məşğul olmaq ki, oğlum zədə alıb və yaxud qızım zədə alıb. Yəni bunlara diqqət yetin, sırf təlimatçının, yəni o konstruktorla məsləhətləşin. Ondan sonra məşqlərə başlayın. Zahir müəllim, hələ söhbətimiz var, söhbətimizə davam edəcəyik. Siz birinci hərəkəti mən göstərim. Səhvlərim varsa, siz tamaşaçılarımıza təqdim edərsiniz. Məsələn, Fuad
nəzərdə tutaq ki, təzə gəlib idi mənə, təzə başlayıb. Yəni, Fuadın belədiyi hərəkətlər, kabelinə yerinə yetirilən blok deyirlər, yəni krasovedə deyirlər, bolosun stoistlərə deyirlər, cürbəcür atları var. Fuadın elədiyi hərəkət demək olar ki, tamamilə səhvdir. Nəyə görə? Fuad, cəhəmədəm sizə qoyurlar. Yəni, dediyimiz kimi, əsas burada bizim güc, yəni nəzərə diqqət eləmək lazımdır əlin qoyuluşuna. Sözsüz ki, biceps işləyəndə əllər bu şəkildə işlənilir, amma triceps əzələsini isə göstərəndə bu formada göstərilir. Ona görə, indi mən yenidən, Fuad, bir də götür onu. İndi əli bir düz istiqamətdə tut ki, baş barmağın biraz yuxarıda qalsın. Yəni, bu hərəkətdə triceps tam öz işini gördü işlə. Amma indi bu baş barmağın aşağı baxsın və bunu fırlat aşağı. Və burada tam triceps əzələsi öz işini görür və tamamilə tam düzgün şəkildə işləyir. Yəni, biraz da dirsəkləri biraz yaxın sıxanda belə, bəli, sıxmaq lazımdır və bunu da, yəni, bunu dəyişməklə, yəni, bu biləyin hərəkətlərini dəyişməklə tricepsin müxtəlif hissələrinə güc salmaq olar. Və güc salmaq deyəndə, yəni, bu hərəkət, yəni, kabelinə yerinə yetirən hərəkət sırf izometrik hərəkət sayıldığına görə, yəni, əzələn sırf qalofqalar, yəni, başlıqları işləyir, amma tricepsin deyilən hərəkət də var ki, yəni 4-də 3 deyilən hərəkətdir. Bu hərəkətdə sən elə tam qol aşağı açılmır. Yəni tam, yəni 4 mərhələli hərəkətin 3-ü həyata keçirilir. Bəli. Amma indi biz burada nəzər salaq ki, necə olur ki, bu 3 başlı əzələdir. Bunun alt və üst hissəsi var. Necə olur ki, biz blok trenajördə, yəni kabelinə yerinə yetirilən hərəkətdə sırf bunun aşağısını işləyir. Və bunun yuxarısı necə işləyir? Yəni bunun da yolu var. Ona görə var. İşləyəndə bunu aşağıda bir 3-4 saniyə saxlayırsan və bunu tam eləməklə, tam axıra qədər açırsan belə, bunun üst əzələsinə də güc düşür. O zaman tamaşaçılarımıza bir də qeyd edək. Yəni, xırda bir hərəkətin, yəni biləyin hərəkətinin dəyişməsi bütün əzələnin bəli, müxtəlif nayihələrinin, müxtəlif hissələrinə bəli, ona görə diqqət eləyək hər hərəkətimizin, yəni incəlikləri var, hər məşqələrin özü yəni, bicepsin əksinə olaraq biceps əzələsi bu formada yığılanda, yəni biz yəni əzələ, yəni belə işləyir də, biceps əzələsini adətən belə işləyirlər. Amma triceps adətən, yəni kulturist bodybuilderlərin, yəni səhnədəki çıxışlarına baxanda adətən tricepsi belə göstərirlər. Yəni belə, əllərini belə yığırlar, belə göstərirlər. Yəni bu da ona dəlalət edir ki, triceps deyəndə çalışın, bu baş barmaq biraz aşağı baxsın. Yəni bu hissədə triceps tam öz gücü ilə, öz işini görür və daha da effektiv nəticə ala bilərsiniz. Gördüyünüz kimi, hörmətli tamaşaçılar, çox maraqlı nüanslara toxunur Zaur müəllim. Keçsiz vaxt növbəti məşqimizə hələ söhbətimiz var. Zaur müəllim, istəyirəm indi də keçək ən məşhur, belə deyək də, ən məşhur uprajeniya dediyimiz, məşğələ dediyimiz fransız gym, fransız gymi. Burada çox səhvlərə yol verilir, mən onu yəni qəbul edirəm, o səhvləri siz göstərəcəksiniz. Ancaq bu bazı hərəkəti, yəni qolumuzun hansı hissəsinə gedir, tricepsin hansı hissəsinə gedir, onu birinci başa salardır. Yəni, belə deyək də, adətən idmançıların, təzə başlayan idmançıların ən səhv yerinə yetirdiyi hərəkətlərdən biri də bu fransız gym dediyimiz hərəkətdir ki, bu hərəkətin sayəsində adətən illər boyu idmana gəlməyən adamlar var ki, məsələn, bir il, iki il bunun əziyyətini çəkirlər. Çünki, yəni, bu fransız gymi biz yerinə yetirəndə sırf əzələnin, tricepsin üst başının, yəni üst başlı əzələnin sırf onun bütün gücünü səfərbər eləyib, yəni onun gücünə bunu eləməliyik. Amma adətən təzə gələn idmançılar suxajilyada, yəni o sümün hesabına və oynaq yox, burada siyaska var, onun siyaskanın hesabına bunları edirlər. Bağlar, bəli. Bağların və sümün hesabını edirlər. Ona görə də zədə alma göstəricilərin faizi qalxır və zədə alma illər boyu əzəl vəziyyət çəkirlər. Yəni ona görə də mən yəni sırf bunu necə eləməyə başa salmayacağım. Yəni indi Fuad, siz məşq eləyəcəksiniz, mən sözsüz ki, sən məşq eləyəndə mən onu göstərməm daha məqsəd olurum, nəinki özüm eləyim. Yəni, öz bildiyin kimi elə, yəni mən də qıraqdan baxım, müşahidə eləyim və deyim sizə. Yəni, gördüyünüz kimi Fuad bu hərəkəti yerinə yetirir. Bu hərəkətdə səhv nəyə deyə bilərik? Çünki istədiyimiz məsafəyə qədər triceps endirə bilmirik. Və triceps burada tam yəni tam dağıtılmır və triceps bütün əzələlərinə, yəni başlıqlarına güc düşmür. Fuad, bir yəndə sizə endi zəhmət olmasa. Gördüyünüz kimi əzələnin, amma bu əzələ axıra qədər gedəndə
sözsüz ki bu əzələlərin bu başlıqları deyir. Yəni Fuadın elədiyi hərəkət demək olar ki tamamilə səhvdir. Yəni səhv demək olmaz. Yəni adətən libo, yəni istənilən hərəkət yerinə yetiriləndə əzələ işləyir. Amma əzəliyə düzgün güc salmağı biz yəni öyrənməliyik və onu yerinə yetirməliyik. İndi Fuad zəhmət olmasa bunu ver mənə. Sən biraz arxaya gəl. Arxaya başın düşsün bura. Biraz da gəl, biraz da gəl. Gəl, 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 gəl. Aydın, əla. Götür. Aha. İndi bayaq elədiyin kimi elə. Gördünüz? Yəni istədiyimiz məsafədə biz bunu endirə bilirik. Yəni istədiyin qədər endirə bilərsən, problem yox. Yəni burada sırf tricepsin əzələlərinin hesabına biz bu əzələni yerinə bu hərəkəti yerinə yetiririk. Amma burada titning deyilən xüsusi metod var. Yəni yalançı metoddur. Fikir verirsiniz, Fuad buna təkan verir. Yəni təkan verəndə də orqanizmdə belə bir xüsusiyyət var ki, əgər bu əzələ buna gücü çatmırsa, avtomatik başqa əzələlər qoşulur. Yəni fikir verir ki, bu da çiyin əzələsi buna kömək elədi bunu yerinə yetirməyinə. Zaman müəllim, bəs dirsəyə qədər olan hissənin duruşu, yəni dərəcəsi. Yəni bəzi adamlar bu üstdə saxlamaq düzgündürmü? Artıq burada mən hiss edirəm ki, güc tricepsimdən çox oynaqlar. Bəli, çox gözəl. Mən bunu qeyd eləmək istəyirdim, Fuad mənə qabaqladı. Sözsüz ki, bunu biz endir, Fuad Zəhmət olmasa yavaş-yavaş endir. Biz bunu qaldırıq. Artıq bura gətirəndə bunu bizim tricepsimiz yox, sırf bağlarla sümü saxlayır və biz ən böyük səhvi, yəni zədəni bunun nəticəsində alırıq. Fuad indi yəni bildiyimiz kimi, məsəl başa saldığımız kimi hərəkəti Zəhmət olmasa yerinə yetirin. Bacardığın qədər endir. Bəli, budur. Yəni bu sitting, yəni yalançı metodla bunu elədi. Yəni yenə də əzələsi işlədi. Yəni onu əlavə davat da eləyə bilərsən, problem yoxdur. Bəli, dediyimiz kimi bayaq yəni başqa əzələlərin köməkliyi ilə Fuad hərəkəti yerinə yetirdi. Artıq Fuadın başqa çıxış yolu yoxdur. Sırf tricepsin hesabına bu hərəkəti yerinə yetirəcək. Fuad elə. Bəli. Gördüyünüz kimi Fuad təkan verə bilmir. Yəni yalançı metoddan istifadə edə bilmir. Sırf əzələni izometrik, yəni əzələnin sırf başlıqlarını işləməklə bu hərəkəti yerinə yetirir. Bir də Zaur mənim, belə bir şey var ki, deyirlər, qolu böyütmək istəyirsənsə tricepsdən başla. Yəni, qolun böyük bir hissəsini triceps təşkil edir. Buna aydınlıq gətirərdiniz. Yəni, biceps çox deyil, qısa bir əzələ, balaca bir əzələdir. Aynen, bildiyimiz kimi biceps əzələsi iki başlı əzələdir, triceps əzələsi isə üç başlı əzələdir. Amma biz adətən kiməsə deyəndə ki, oyda bunun nə böyük qolu var, sözsüz ki, onun 90%-i olun triceps işləyir. Yəni triceps, adi tricepsi göstərməyə məsələdir. Heç buna poza göstərmək lazım. Sadəcə triceps öz işini görür həmişə. Hesab oğlan da digər məşqələmizə zar məlim. Başqa məşqlər də eləyə bilərik. Sən kabeldə, bir dənə də həmin o kabeldə eyni, yəni çalışmaq lazımdır ki, ümumiyyətlə o yalançı metodlardan istifadə eləməyək. Yəni yalançı metodu, tipping dediyimiz hərəkətlərdə travma alma faizi çox olur. Bütün bunların hamısını kənara qoyaq, var mənim. Əsasən, yəni böyümək üçün əsas məqsəd, yəni insan nə etməlidir? Yəni qidalığına necə fikir verməlidir? Bəzən gəlirlər və deyirlər ki, çəkim azdır, məşq edirəm, effektini görə bilmirəm. Buna biraz cavab verərdiniz. Düzdür, çox geniş bir məlumatdır, ancaq saatlarla söhbət eləyə bilərik bu haqqda. Çox geniş mövzudur. Bəli, indi mən misallar çəkmək istəmirəm. Azərbaycanda hal-hazırda müəllimlər çoxdur. Günü-gündən idmanda inkişaf eləyir. Yəni cənab prezidentimiz sayəsində. Yəni ona görə də mən bir şey qeyd eləmək istəyirəm ki, idmana gələn tələbənin yəni ilk öncə onun sağlıq durumu deyirlər də, məsələn türk dilində desə, yəni sağlığı ilə maraq, bəli, sözsüz ki, onunla maraqlanın. Yəni həkimlərin üzərinə düşən öhdəliyi qoyun həkimlər eləsi. Adam var ki, məsələn kalsi qəbul edir, amma bunun bədənə o kalsini götürmür. Yəni buna müəllim nə qədər yazsa ki, sən kalsi ye, yumurtanın arını ye, məsələn proteinlərə məsləhət görürlər. Sözsüz ki, bunda müadilə mübadiləsi düzgün getmir. Yəni tamam ayrı bir mövzudur. Yenə dedim, yəni bayaq kimi. Yəni sözsüz ki, 3 dənə bədən tipi var. Endomorfdur, mezomorfdur, ektomorfdur. Hər bədən tipinin özünə uyğun məşqi var. Ən yəni çətin tip desəm, yəni kiminsə xətrinə dəyər, ektomorfdur. Ektomorfun məşqi elədir ki, bunda maddənin mübadiləsi bəli, sürətli getdiyinə görə. Yəni bu bir məşqi biz adətən normalda 1 dəqiqə dincələndə bu 3 dəqiqə dincəlməlidir. Gündəlik rasiona daha çox qidalar qəbul eləməlidir ki, bu nəzələsində böyümə halları baş versin. Yəni bunu da sözsüz ki, yəni gələn yeni yetməni və yaxud tələbənin bədəninə baxıb ona düzgün istiqamət vermək lazımdır. Bir də zor mənim, bizim yəni zallara gələn bir çoxların yəni dedikdə ki, kalorini artırmaq lazımdır. Kalorinin nə olduğunu belə bilmirlər. Bu yeni başlayanlara necə başa salmaq lazımdır ki, kalori nədir? Kalori dediyimiz kalori normal insanın gündəlik itirdiyi kaloriyadır. Məsələn, 70 kiloqram insanın itirdiyi kalori gün ərzində
2000 kalori qeyd eləsək, yəni hesablasaq. Yəni bu 2000 kalorini yatdıqda yatdırmaqdır, fikirləşməkdir, danışmaqdır, düşünməkdir. Gəlir. Bəli, kalorini itirir. Sözsüz ki, gəlib məşqdə də bu kalorini itirəndə bunun artıq bədənində zəiflik baş verir. Yenə də deyirəm, böyük mövzudur. Kalori mövzusu çox böyük mövzudur. Əlbəttə. Yəni ki, gəlin vəcibimizə toxunacağıq bu haqda. İnşallah bu mövzular toxunar. Yəni bu mövzu ətrafında geniş danışmaq olar. O zaman keçək növbəti məşqimizə. Növbəti məşqimizə keçək. Müasir dövrdə artıq klassik bodybuildingi nəzərdəyərlər minimal yağ faizi ilə böyük əzələ kütləsini yığmaq insanların o qədər də həvəsi yoxdur. Həm də necə deyirlər, bu o qədər də günümüzdə dəbdə deyil. Artıq gənclərimiz artıq bu idmana həvəs göstərənlər fitness və estetik bədən yığmaqda, bədən əmələ gətirməkdə həvəslidirlər. Belə fitness ustalarından biri də Lazar Angelovdur. Gəlin onun məşqlərinə nəzər salıq görək. Lazar Angelov nə cür məşq edir və digər Lazarın xüsusiyyətləri haqqında sujet hazırlamışıq, izləyək. Lazar Angelov 1984-cü il sentyabr ayının 2-sində Bulqarıstanın paytaxtı Sofiyada dünyaya gəlib. Müasir dövrümüzdə ən tanınmış və fitness proqramları ilə məşğul olan Avropalı məşqçi hələ cavan yaşlarında basketbolla məşğul olmuş, ölkəsinin gənclərdən ibarət milli komandasının üzvü seçilmişdi. 18 yaşında hərbi xidmətə yollanan Lazar bundan sonra fiziki məşqlərə güc verir. Bədən proporsiyalarının mükəmməl olduğunu hiss edən Lazar bu idmanda peşəkar olmaq qərarına gəlir. 2005-ci ildən İdman Akademiyasının fitness məşqçilik diplomuna yiyələndikdən sonra fitness və bodybuilding Lazar üçün bir peşə olur. Artıq Lazar Angelov öz qarın əzəlləri ilə dünyanın ən gözəl görünüşlü fitness modellərindən biridir. Bir çox böyük idman brendləri Lazarı reklam çarxlarında görmək üçün təkliflər göndərirlər. Unutmaq lazım deyil ki, heç bir preparat və yaxud gizli məmulat Lazarın bu uğurlarının sirri deyil. Əsas olan gərgin, məşq və həyat tərzini idmana uyğunlaşdırmaqdır. Və nəhayət, Zahir müəllim, keçirik, keçir alırıq üçüncü məşqələmizə. Hamımızın bildiyi qısa tutuşla jim dediyimiz, buna uski jim də deyirlər. Yəni, belə desək, daha anlaşılır olar. Yəni, adətən belə yadda qalıb bu hərəkəti yerinə yetirmək. Yəni, dediyim kimi, qeyd elədiyim kimi, triceps əzələsinin 3 dənə ən böyük, yəni bu əzələni daha güclü, daha böyük eləmək üçün karol deyəkdir. Yəni, karol dediyimiz hərəkətlər var ki, bunların birincisi, yaxın, əli yaxın tutub jim hərəkətidir. İkincisi, paralel qollar çəki ilə. Yəni, çəkiyə diqqət edin ki, çəki adətən remen bağlayırlar, zəncinə çəki ilə. Üçüncü dediyimiz hərəkət isə iki skamekanı yan-yana qoyub, yəni əllərimizi nə qədər yaxın tutsaq, bəli. Bu üç dənə hərəkət sırf əzələnin böyüməyi üçün, yəni adətən powerlifting idmançılar bundan daha çox istifadə edirlər, nəinki bodybuilderlər. Qalan hərəkətlər, yəni bu hərəkətlər işlədikdən sonra, kabel dediyimiz hərəkətlərlə sırf əzələnin başlıqlarına, yəni izometrik hərəkətlərlə onları sonra daha da gözəlləşdiririk. Daha da formaya salmaq. Formaya salırıq.
O zaman indi hərəkətə eləyim və mənim deyərlər kimi səhvləri. Çünki mən illərdir bu məşqə açığı desəm, yəni illərdir bu məşqələri edirəm, ancaq hələ də başa düşə bilmirəm. Yəni səhv eləyirəm yoxsa düz. Hərdən hiss eləyirəm zəhv mənim. Hərdən isə doğrudan da boşa getdiyini fikirləşirəm. İndi isə keçək. Bəli, yəni öz bildiyin kimi hərəkətli Fuad zəhmət olmasa yerinə yetir. Yəni gördüyünüz kimi Fuad hərəkəti yerinə yetirir, amma yenə də düz yerinə yetirmir. Çünki triceps əzələsi tam dağıtılmır. Məsafə saxlayır. Yəni bu məsafədə triceps öz işini görə bilmir axıra qədər. Yəni yenə Fuad indi bunu axıra qədər endir. Çalış belə dirsəklərdə aralı. Yox, biraz aralı, bəli. Bəli, indi işlə. Çalış Fuad axıra qədər endir, hərəkəti axıra qədər endir. Çünki sən yuxarı əzələni işləyəndə triceps vet, əzələ tam öz işini görə bilmir. Yəni 4-də 3 işləyir əzələni. Yəni bunu tam axıra qədər eləmək lazımdır ki, sırf əzələ axıra qədər dağıtılsın və bütün gücü ilə əzələ tam işlənsin və inkişaf eləsin. Zaman bəzi professional peşəkarlar deyir ki, bu hərəkəti axırda 30 durmaq olmaz sizin üstünə, yarıya qədər gəldiniz bəs. Yəni bu nə qədər düzgündür, onu bilən bir də başa salardır. Dediyimiz kimi, yəni bunu əgər biz axıra qədər açmayanda əzələnin alt hissəsi işləyir. Yəni bəyə onu qeyd elədim orada mən. Yəni sən bunu axıra qədər açmayan əzələ tam öz işini görmür. Axıra qədər yəni, açmaq lazımdır. Əzələnin alt hissəsi böyüyür. Amma biz bunu axıra qədər açan əzələnin sırf, yəni bəyə qeyd elədim kimi dirsəkdən başlayan əzələdir. Fikir versən sən o qədər işləmirsən ki, sənin bu əzələn artıq yoxdur. Yəni sözsüz ki, bunu axıra qədər yerinə yetirmək lazımdır. Yəni o da bir incəlikdir. Yəni prioriteti yenə mən nəzərə salmaq istəyirəm, yəni qeyd eləmək istəyirəm ki, yəni zəif slabı, zəif yerlərimizdən daha çox. Yəni o oradan başlayım. Yəni səndə də belə bir çox qüsurlar var. İnşallah vaxt olar bir aydan, 2 aydan sonra yenidən bir dənə çəkilişdə daha da yəni səni formaya salarıq. Yəni tamaşaçılar daha da aydın başa salarıq. Başa salarıq. O zaman keçək əsas söhbətimizə, suallarımızı cavablandıraq. Hörmətli tamaşaçılar, Cəlil Məmmədquluzadə 196 ünvanında, yəni Papani və İnqilab küçəsinin kəsişməsində yerləşən Jaguar Fitness zalının məşqçisinə Zahir müəllimə təşəkkür edirik. Keçid alırıq növbəti sonuncu rubrikamıza. Verdiyiniz sualları Zahir müəllimə ünvanlayacağam və sizə doğru düzgün cavablarınızı sizə təqdim edəcəyik. Zahir müəllim, əvvəlcə mən bu sual, ümumiyyətlə mən bu sualla çox ünvanlayırlar. Çəkim azdır, çəkimi necə artırım? Mən də onlara təbii ki, kalori deyirəm. Bu kalori nədir? Ondan başlayayım və bu formatda söhbəti davam edəyəm. Sözsüz ki, bayaqki məşqimiz triceps məşqi idi. Yəni, orada Fuad bu sualı mənə verdi. Yəni, o tam biraz mövzudan kənardır. Ona görə mən onu izah eləmədim sizə. Amma indi yəni, kalori haqqında mən sizə qısaca olaraq onu demək istəyirəm ki, kalori istifadə olunan enerji vahididir. Yəni, bütün makro elementlər, zülaldır, yağdır və karbohidratlardır. Bunların tərkibində kalori var. Yəni, hər kaloridə, məsəl üçün, zülalın 1 qram zülalda 4 qram kalori var, 1 qram karbohidratda 4 qram kalori var, amma 1 qram yağda isə 9 kalori var. Ona görə də artıq çəkidən əziyyət çəkən insanlar bu yağlardan daha az istifadə edirlər. Sözsüz ki, ona görə ki, onun tərkibində kalori çox olduğuna görə bunlardan daha az istifadə edirlər. Yəni belə deyək ki, kalori insanın enerji, yəni enerji vahididir. Nə qədər kalori yesək, o qədər enerjimiz çoxalar. Bəs artıq qalan kalorilər. Bayaq dediniz ki, 2000 kalori gündəlik sərfiyyatımızdır. 2000 kalori. Bəs əgər biz 4000 kalori yesək, artıq qalan kalori nəyə gedir, Zahir müəllim? Onu başa salaq. Sözsüz ki, baxır bizim qida rasiyonumuzda nələrlə qidalanmışıq. Normal, yəni proteinlə idmançı qidalansa, yəni bu necə başa, yəni necə belə deyək də, yəni bu protein qidanın çox udobnu da, yəni belə asan, rahat formasıdır. Yəni sözsüz ki, biz toyuq yedik də, yəni adətən deyirlər toyuqla, toyuq da yemək lazımdır sözsüz ki. Amma toyuqda yağ olduğuna görə, yağın tərkibində olan kalori çox olduğuna görə biz sözsüz ki, belə şeylərə müraciət edirik. Məsələn, proteinlərin də 3 növü var, gainer var, izolyat var və whey var. Yəni bunların da bir-birinə nisbətən, bayaq qeyd elədiyim kimi, karbohidrat. Yəni karbohidrat izoda, yəni izolyatda demək olar ki, karbohidrat sıfırdır. Whey ona nisbətən biraz çoxdur, amma gainerdə karbohidrat daha çoxdur, yəni kalori daha çoxdur. Yəni çəkisi az olan insanlar bundan istifadə edə bilər. Yəni çəkisi az olan insanlar bundan istifadə eləmək deyəndə ki, yəni normal söz üçün söhbət normal məşqdən gedir. Yəni bunu qəbul eləyib
normal məşq eləmək lazımdır. Amma çəkisi çox olan adamlar, yəni yağdan əziyyət çəkən adamlar, yəni sırf əzələ kütləsi yığmaqsız, sözsüz ki, V və İZA proteinlərə müraciət edə bilərlər. Proteinlər də üç hissəyə bölünür. Yəni yumurtadan hazırlanan proteinlər var, yağ deyirlər. Məsələn, ondan sonra sütdən hazırlanan var və bir də soya bitkisi var. Yəni bunların içində ən yaxşısı, ən məsləhətlisi sütdən hazırlanan proteinlərdir. Yəni bunlar daha çox ancaq bəzən bu sualları elə ünvanlayırlar. Sanki bunlar sehirli bir formuladır. Bunları içdiyin zaman böyüyəsən, əzələ kütlən artacaq. Ancaq Zaur müəllim, əsas olan qida rasionunuzdur. Bunlar hamısı əlavələrdir. Zəhmət olmasa o formatda biraz bu mövzu ətrafında biraz söhbət elə. Yəni başa salmaq istəyirəm ki, mən tamaşaçılarımıza, hörmət tamaşaçılar. Sehirli bir formula yoxdur. Sizin əzələ yığmanız üçün hər hansı bir dərman yoxdur. Bir də Zaur müəllim, proteinlərə dərman deyirlər. Bunları biraz. Yox, proteinlərə dərman ziyandır deyirlər. Nəyisə ziyandır. Nəyisə inkişafdan saxlayır. Aydın. Yox, heç bir inkişafdan saxlamır. Yəni normal etiketinə baxıb, yəni firmasına baxıb düzgün proteinlər alıb istifadə eləsə, sözsüz ki, heç bir ziyanı olmaz onun. Qaldı ki, məsələn, indi çoxdur protein, həqiqətən protein firmaları çoxdur. Yəni demirəm, pisləri də var, amma yaxşıları da var. Yenə də sözümü gətirib onu qeyd etmək istəyirəm ki, müəllimlərlə məsləhətləşin. Məsləhətləşin, nəyisə qəbul eləməmişdən qabaq. İlk öncə müəllimlərlə qabaq öz həkimizə müraciət edin, öz sağlığınıza yəni yaxşı fikir verin. Bəlkə də insanlar ximiya ilə, yəni dediyimiz steroid dopinglərlə bunları qarışdırırlar. Zarmən, bunun səbəbi nədir? Steroid də deyəndə ki, sözsüz ki, elə proteinlər də var, onların tərkibində anabolik steroidlər də var. Yəni o yenə deyirəm, o tamam başqa ayrı mövzudur. Yəni proteinə bir aydınlıq gətirim ki, yəni arıqlama prinsipində müəyyən bir qanun var ki, arıqlayan insan, arıqlamaq yəni istəyən insan qəbul elədiyi qidadan artımı itirməlidir. Yəni ağızdan qəbul olunan heç bir qida insanı arıqladmır. Sadəcə olaraq bayaq qeyd elədiyim kimi bunların bir-birinə nisbətən az kalorisi var. Məsələn, zülal qəbul eləyəndə 1 qramında 4 qram olanda, amma yağ qəbul eləyən insan, yəni 1 qramında 9 kalori qəbul eləyir. Yəni bunda sözsüz ki, çəki artımı başlayır və düzgün məşq eləmə nəticəsində də xolesterin, yəni belə, yəni dedim ki, yəni böyük mövzudur. Yəni onu yəni inşallah bir gün sırf bu haqqında yəni danışarıq. Amma yenə də dedim, çəkini artırmaq istəyən təzə məşq həvəskar idmançı sözsüz ki, proteindən istifadə etməlidir. Çünki bu gün yəni 2 saatın ərzində itirdiyi kalorini bu mütləq bərpa eləməlidir. Və adətən yəni çıxırlar, yəni qaçış lentinə çıxırlar. Yarım saat, 1 saat qaçırlar. Sözsüz ki, yəni bu qaçan anda da yəni zəif insan bədənindən çıxan o kalorilər var, o karbohidratlar var ki, o onların mineralların da getməsinə səbəb olur, vitaminlərin də getməsinə səbəb olur. Yenə də deyirəm, son sözüm ona yəni qeyd eləmək istəyirəm ki, müəllimə müraciət edin, sırf müəllimlə. Müəllimin təlimatı ilə məktəbinizə edin. Bəs Zaur müəllim, evdə qadınlarımız, bəzən qadınlar deyir ki, heç sən yemirəm, ancaq kökəlirəm. Bu necə mümkün ola bilər? Yəni bədənə heç bir şey girmirsə necə kökəlmək olar? Onu zəhmət olmasa ara. Ancaq sonra araşdırırsan ki, günə 1 litr kola içirlər. Yəni, aydındır, aydın, çox gözəl sualdır. Qadınların məşqi kişilərdən nə ilə fərqlənir? Yəni onu bir dənə qeyd edeyim. Qadınların məşqi. Yəni qadınlar qadının əzələsi, kişinin əzələsi fərqi yoxdur. Əzələ texnikası olduğu kimi qalır. Yəni məşq texnikası olduğu kimi qalır. Sadəcə olaraq qadınlarda qoşaqdan yuxarı əzələlər gec inkişaf elədiyinə görə sırf istimilləri yəni ona vermək lazımdır. Hətta qadınlar fikir edən çiyindir, kürəkdir. Biraz orada yağ təbəqəsi, yəni xolesterin daha çox olduğuna görə onlar üstünlüyü ona verməlidir. Yanaşmanın sayı az olmalıdır, yanaşma, yəni faktorun sayı, amma yerinə yetirdiyimiz hərəkətin sayı çox olmalıdır. Məsələn, 3 yanaşma 15-18, 3 yanaşma, yəni hərəkətləri dəyişdikcə bunları yerinə yetirmək lazımdır. Çox təkrarla az yanaşma. Bəli, çox təkrar, az yanaşma. Bəs bu çəki yığma var. Məsələn, qadınların ən çox üstünü verilən meyvə, şokolad. Bəzən deyirlər ki, mən meyvə dietasındayım və 1 kilo üzümü yeyirlər. Müəllim, buna biraz. Yox, meyvə dieta. Sözsüz ki, bayaq qeyd elədim, yəni kalori söhbətidir. Qəbul elədiyindən çox itirməlisən. Sözsüz ki, meyvələrdə də kalori çox olur, uqlevot və karbohidratdır. Çox olur. Amma qadınlar sözsüz ki, yenə də şirniyyatlara da üstünlük verirlər. Şirniyyat, əlbəttə, şirniyyat ən təhlükəli bu şirniyyatlarımızdır, məsələn, kirojnalardır, tortlardır. Daha çox, yəni görmüş, çox görmüş, yəni gizli-gizli yeyirlər. Yəni xahiş edirəm, yəni əsas odur ki, yenə də deyirəm, insan var ki, onda məsələn, qarmanal dəyişikliklər baş verir. Yəni endokrinoloqlar var, yaxşı həkimlərimiz var. Getsinlər, müraciət eləsinlər. Birinci sırf həkimlə məsləhətləşsinlər. Çünki insanın yəni artıq çəki yığmağının ən böyük səbəbi sözsüz ki, metabolizmin düzgün getməməyidir.
Yəni insan bədənində metabolizm var, katabolizm var, ketoz var. Yəni mən bunları daha da yəni vaxtımı çatmaz, yəni geniş söhbətdir. Yəni insan bədəninə uqlevot da lazımdır, insan bədəninə duz da lazımdır. Yəni adam var məşq kimi ümumiyyətlə duzdan istifadə eləmir. Bu da olmaz, az ki bizim oynaqlarımız var. Bəli. Sodium azlığı yenə zədə almağa səbəb olur. Sonra mən belə bir sual da gəlir ki, bəs mən hər gün pres hərəkət edirəm. Qarın əzə, abdominal əzələləri görmürəm. Bunu aydın etdirək. Niyə görmür o həmin insan? Yenə də deyirəm, yenə onun sözsüz ki, düzgün qidalanmamağı ilə bağlıdır və pres hərəkətinin də yəni xüsusi növləri var. Mən onları yenə də deyirəm, belə göstərəməyəcəm. Sözsüz ki, ona bir gündə vaxt ayır, hətta sırf qarın əzələsini mən sizə necə işləməyini, necə doğru işləməyini mən sizə tam aydınlıqla başa salaraq. Adətən idmançılarımız var. Məsələn, deyirlər qışda yüyək, kökələr keçirək, yay qabağı pres eləyək. Bu da yəni düzgün yanaşma deyil. Yəni onun da prinsipləri var. Yəni presi hər zaman eləmək lazımdır. Adətən zəif yerlərimizi ilk öncə nə vaxt ki, yəni güclüyük, nə vaxt ki, yəni sırf gücümüzü o zəif əzələyə vermək lazımdır ki, əzələ daha da çox işləsin. Amma sən yay qabağı yaya bir ay qalmış, mən sırf pres işləyim, sözsüz ki, Allah, yəni bədən elə quruluşa malikdir ki, yəni sən bunu çox işləməklə sənin deponda olan karbohidratın gedir. Yəni sırf bura arıq düz deyə biraz təsirini göstərir. Amma bura, yəni buradan kalori gedəndən sonra bədən avtomatik onları blok edir. Yəni öz deposundan başlayır karbohidratın verilməyə. Ona görə də yəni də enerji balansı oradan gedir. Yəni sırf mən bunu bir ayda mən heç bir nəticə əldə edəm. Zahir müəllimə dəstək olaraq həm də onu qeyd eləmək istəyirəm ki, hörmətli tamaşaçılar, yağ bədəninizin yağ səviyyəsi 14%-dən aşağı olmalıdır ki, sizin presləriniz artıq görünməyə başlasın. 20% yağlı insan heç vaxt istəyirik, neçə dənə pres eləyə eləsin fərqi yoxdur. Pres abdominal əzələləri öz güzgüdə görə bilməyəcək. Onun fərqi səbəbi isə onun yağlılıq səviyyəsidir. Yağlılıq səviyyəsini ölçmək üçün xüsusi aparatlar. Bəli, xüsusi tələzlər var ki, insan bədənində olan yağı da göstərir, əzələ kütləsində göstərir, nə sözü də göstərir. Bu da xüsusi diyet ayda, pəhriz də əmələ gələ bilə bir şeydir. Ki, bəli, hər şeyin, yəni ilk öncə öz qidamıza, qida rasionumuza, yəni yaxşı minerallardır, yaxşı vitaminlərdir. Əlavə edin, özünüzü karbohidratdan əziyyət çəkməyin, karbohidratla da qidalanın, düzgün normal qidalanın və həmişə həkimlə münasibətdə olun, həkimlə, yəni həkimlə münasibət qurun ki, yəni sizdə ən əsas maddə mübadiləsinin düzgün getməsidir. Yəni ilk öncə yaşanan xəstəlik artıq çəki və maddələrin mübadiləsinin düzgün getməməlidir. Zaman belə bir şey də var, yəni soruşurlar çox vaxt. Eyni zamanda böyüyüb, amma ximiyasız. Yəni heç bir steroid, doping istifadə olunmadan həm əzələ böyüyüb, eyni zamanda yağlarımızı vermək mümkündürmü? Mümkündür, yəni ki, insan bədənində böyüməyən əzələ yoxdur. Amma o insan, yəni onu arzu edən insan o qədər dözümlü insan olmalıdır və öz qida rasionuna elə şeylər əlavə eləməlidir ki, yəni sırf idmanı öz vəzifə borcu kimi yerinə yetirməlidir. Yəni adətən insan 9-da gedir işə, saat 6-da işdən çıxır. Yəni bunu elə bil onu əvəz eləməlidir. 9-da gəlməlidir zala. O bütün qidalarını burada qəbul eləməlidir və normal düzgün intensiv məşqlərlə bəli onu eləmək mümkündür. Mümkündür. Bəli, mümkündür. İstədim nəzər salaq beta dediyimiz əlavələrə. Məqsəd nədir betanı qəbul etməkdə? Effektləri nədir? Və yəni niyə bunu qəbul etmək lazımdır betanı? Bəli, beta da amin turşularının bir növü olduğu kimi betanın tərkibi nədir? Leytindir, izoleytindir və valindir. Yəni bu adətən bütün bədənin bütün orqanlarımız, yəni bütün bədən hissəsi nəfəs alır. 2 dənə hissiyatsız orqan var da, orqan deyim və yaxud saçımızdır və dırnağımızdır, qalan bütün bədən əzələləri, bütün bədən dərisimizə kimi hamısı nəfəs alır. Yəni bu nəfəsdə azot balansı deyilən, xüsusi bir termin var ki, həmin beta o rolu oynayır. Yəni adətən beta-dan keçmişlərdən istifadə edirlər. Yanğından əziyyət çəkən insanlarda, cərrahi əməliyyat keçirən insanlarda beta-dan çox istifadə edilir. Ondan sonra idmançılarda daha çox fürsət alınır bu. Bərpa edicidir. Bəli, bərpa edicidir, həm də bədənin azot balansını saxlayır. Mədətən, adətən yəni belə bir şey var ki, əzələnin dözümlüyü var. Bir də ürək damar sisteminin dözümlüyü var ki, adətən adam var, məşq eləyir. Yəni gücü var, amma bunun nəfəs borusu bəli, buna imkan vermir ki, bu məşq eləsin. Yəni həmin insanlara müraciət edirəm ki, yəni beta-dan istifadə etmək lazımdır. Və katabolik effektləri varmı beta-nın? Yəni insan əzələ çox qaçır. Onda qaçışdan əvvəl, qaçış yerindən çıxmamışdan əvvəl beta-nı atıb qaçır ki, mənim əzələm itməsin. Sırf katabolizm qabağını blok eləmək üçün. Bu nə qədər düzgündür? Ya adətən ağır məşqlərə başlayan gün ümumiyyətlə qaçış yerindən istifadə etmək olmaz. Beta da, yəni siz yəni öz qida rasionunuza məşq zamanı beta da, protein də, amino da, glutamin də, kreatin də. Bunları əlavə eləyirsinizsə, məsələn, beta amino protein içən adam betanı tamam başqa vaxt etməlidir.
Yəni BCA amino glutamin kreatin insandan BCA tamamilə başqa vaxtda içməlidir. Yəni bu onun sırf necə yanaşmaq istəyir, yəni hansı cəhətdən yanaşmaq istəyir və qidalar, yəni bunun qəbul edən əlavə qidaları çoxaldıqca bunu da qəbul eləmə vaxtı çoxalır. Adətən BCA-nı səhər tezdən və yatmamışdan qabaq qəbul edirlər. Yəni insanın katabolizm dövrünə ən yəni meylli vaxtı o vaxt olur. Gecə vaxtı və səhər. Çox sağ olun, təşəkkür edirəm söhbətinizə, maraqlı söhbətinizə görə. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, Yaqar Fitness salonundayıq. Məşqimizi sona yetirdik. Bu idmanla bağlı nə suallarınız varsa, mənim Facebook səhifəmə, Fadquluzadə səhifəsinə müraciət edib suallarınızı ünvanlaya bilərsiniz. Sağ olun, salamat qalın.